yoksa. Ha burada mı yoksa lan? Sen cunna istersen. Tabii yoksa. Ha sallara cevap verə bilmirəm. Dedim demirəm sallara. Ay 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 ay. Çox olmaq sizdə adətli yoxsa necə? Sənin kimi jurnalistlər öyrənmişəm. Yox. Adın mətbuatda mülklərin siyasi ilə məşhurlaşan Sabunçuran İcra Hakimiyyətinin başçısının müavini Güloğlan Məmmədov bu dəfə başqa bir əməli ilə fərqlənib. Belə ki, Sabunçu rayonu Bilcək qəsəbəsində vətəndaş Nail Qurbanovun əmlakının qanunsuz sökülməsi ilə bağlı əraziyə gedən jurnalist Fərdi İsmayılov Güloğlan Məmmədovun hücumuna məruz qalıb. Mətbuata açıqlama vermək istəməyən Güloğlan Məmmədov öz tərbiyəsində kamerada nümayiş etdirib. Baş verən hadisənin görüntülərini sizə təqdim edirik. Siz icra başçısından birinci müavinisiniz. Yəni danışmaq istəyirsiniz bu barədə? Yox, yox. Niyə danışmaq istəmirsiniz? Danışdılar da bir şehirdə ki de hamı danışdılar. Siz özünüzü şair hesab edirsiniz bu başqa məsələ. Yox, yox. Ya əlin danışmaq istəmirsiniz. Siz danışmaq istəyirsiniz bu barədə yoxsa niyə? Ona görə ki əməkdaş danışdı da qardaş. Qardaş sən polissən. Bildim də. Bizim polisdən hər hansı bir problemimiz yoxdur. Bəli. Yoxdur dedi danışdı. Gəl buna lazımdır. Bunları bilir məsələləri. Ona görə danışdı. Yox mən icra hakimiyyətinə istəyirəm də məndə. O da icra hakimiyyətinin nümayəndəsi. Qardaş, icra nümayəndəsi. Niyə danışmaq istəyirsiniz? Zəhmət olmasa yaxınlaşın. Şey, senin adın kim dedin ki bu yoldaş bu salahiyetli mende danışıyor. Ben izah edeyim de. Danıştı tabi yoksa neyse. Sallara cevap verebilir mi rahmet? Dedim ki mi sallara? Ay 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 ay. Adımı sözü bir defa değil lan. Ay ay ay. Tadibiyen olsun abi. Ya ya ya. Bak o Ali, ben seni Sabunçuran İcra başına vurduracağım. Yaşı yaşı. Niye danışmak istemişse? Ya kaç elli numaralı. Bak ben bunun hüquqi cevabını vereceksiniz siz. Bilirsiniz bunu qardaş, polisdə bizim nəsə bir şey yoxdur. Məsafə saxlayıram. Siz bunu cavabını verəcəksiniz, bilirsiniz bunu yəqin ki. Danışmaq istəmirəm. Sabunçuran İcra başçısı Adil müəllim öyrədib ki, jurnalistlə əl qolla danış, danış. Bu qədər tərbiyəsizlik, bu qədər mərifətsizlik. Hara hara nəsdimdir? Qaysa necə? Qardaş, mən heç bir şey polemikaya girmirəm. Heç bir münaqişəyə girmirəm. Heç bir. Bax sizə kim belə bax siz belə o vətəndaş deyil, vətəndaşdan əvvəl o məmurdur. Sən kimsən? Sən burada bir kan yoxdur. Sən özünü təqdir. Necə? Sən kimsən gəl burada danışırsan? Mən jurnalistəm, Kanal 13. Jurnalistəm. Jurnalistəm. Sən şunlasa belə danışmalsan. Danışmalsan belə. Bəli, elə danışmalsan. Kim ixtiyar verir? Siz niyə jurnalistə əl qolla danışırsınız? Xəsarət yetirməyə çalışırsınız. Jurnalistəm sən can qoy. Bir kanal olmaq ki, sən kimsən? Aha. Bəs sizə kim deyir ki, məsələn, jurnalistə əl qolla danışır, məsələn, içəliyə, xəsarət yetirir? Jurnalist özü təqdim eləmək, sən jurnalist deyirsən. Lap vətəndaşam mən, kənarda keçə vətəndaşam. Vətəndaşla niyə əl qolla danışmaq istəyirsiniz? Əl qolla danışmırsan, onu məcbur edirsən insanlara. Məcbur edirsiniz ki, əl qolla danışır. Ona görə vurdunuz. Sizə işi vurmuyor. Siz vurdunuz. Siz məcbur edirsən, ona görə. Vurdunuz axı. Sən jurnalist deyirsən. Vurdunuz axı. Sən jurnalist deyirsən. Siz vurdunuz axı. Ha, vurdum yaxşı eləm, sən jurnalist deyirsən. Aha, yaxşı elədim. Sən əcəl jurnalistsən, jurnalistlərə hörmət edirdin. Əlində bir dənə Birkan qılardı, deyərdi özü bu təqdim edərdi. Sən hansısa bir şey deyirsə, aranı qatmaq üçün, cəmaatı qaldırmaq üçün belə mırzlar işlərlə məşğul olsun. Sən mən təşəkkür edirəm sizə. Bəli, xoş gəldin. Çox sağ ol. Buldu. Bilirsən özü təqdim edəm şərtim. Mən sizə təqdim elədim özümü. Eləmədin sən. Mən sizə təqdim elədim. Alqonla danışma. Hani sən bir danışma. Göstərməlidir. Hani? Yaxşı. Ya belə qoçu olmaq sizdə adətdir yoxsa necə? Sizdən sənin kimi jurnalist. Yox, qoçu olmaq sizdə adətdir. Sizin kimi jurnalist, sənin kimi jurnalist deyirəm. Qoçu olmaq sizdə adətdir yoxsa necə? Sənin kimi jurnalistlər öyrənmişəm. Yox, qoçu olmaq. Sənin kimi jurnalistlər, nəcə jurnalistlərdən öyrənmişəm. Aha. Ay sağ ol, bəli. Yəni vurmusunuz da yaxşı eləmisiniz. Mən heç kimi vurub eləməmişəm. Sənin kimi jurnalistlər. Bax, bax, get gedir. Yaxşı, yaxşıdır.